Çoxumuzun yanlış anladığı bir məsələ var. Biz düşünürük ki, yaxşılıq deyərkən kiməsə pulla yardım etmək nəzərdə tutulur. Məsələn, mən cibimdən 20 manat çıxardıram və onu sədəqə qutusuna atıram. Deməli, mən xeyirxah insanam. Bu, sadəcə xeyirli əməllərdən biridir. Əgər sən bunu səmimi niyyətlə edirsənsə, çox gözəl. Amma yaxşılıq anlayışı bundan daha geniş mənanı ehtiva edir. Xeyirxahlıq ilk olaraq öz evimizdən başlamalıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisində sizin ən xeyirliniz öz ailəsində xeyirli olandır deyir. Biz Peyğəmbərimizin eyni sözlərdən istifadə edərək fərqli insanlara müraciət etdiyini bilirik. Rasulullah başqa hədisində xayrukum xayrukum lillahi, sizin ən xeyirliniz, başqa sözlə insanların ən xeyirliləri ailələrinə qarşı ən xeyirli olandır deyir. Burada işlənən əhl sözü həyat yoldaşından başlayaraq ailənin hər bir fərdinə aid edilir. Bəziləri deyə bilər ki, burada ziddiyyət var. Rəvayətlərin birində sizin ən xeyirliniz başqalarına qarşı ən faydalı olanınızdır, digərində isə sizin ən xeyirliniz ailə üzvlərinə ən yaxşı davrananınızdır deyilir. Xeyr, burada ziddiyyət yoxdur. Sizin ailəniz elə sizə ən yaxın olan insanlardır. Siz ilk öncə onlara faydalı olmalısınız, sonra isə başqalarına. Əgər evə gələndə öz uşaqlarınıza qarşı yaxşı davranmırsınızsa, dünyanın qalan hissəsinə faydalı olmağınızın heç bir mənası yoxdur. Evin qapısını döydüyünüzdə, qapını açdığınızı eşitdiklərində və ya maşının qarajın yanına yaxınlaşdığını hiss etdiklərində hamı tez qaçıb gizlənirsə, demək bu böyük bir problemdir. Niyə? Çünki ata evə gəldi. Bəlkə də bu başa düşüləndir. Amma daha pisi, ana evə gəldi. Allah bizi bağışlasın. Ümid edirik ki, çox yerdə belə deyil. Allah bizi yaşadığımız insanlarla yaxşı davrana bilən kəslərdən etsin. Əgər insanların xeyirlilərindən olmaq istəyiriksə, buna ilk öncə öz evlərimizdən başlamalıyıq. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.